Salam əzizlər, vaxtınız xeyirli olsun. Bu günləri ərəb dilindən yeni dərsimizi keçəcəyik. Ad-dərusu 9, 9-cu dərs. Oxuyaq. Men haza racul. Kimdir bu kişi? Haza racul bu kişi deməkdir. Mən isə sual ədatıdır kim deməkdir. Bu kişi kimdir? Huva Abbasun. O Abbasdır. Abbasun tacirun. Abbas tacirdir. Abbasun tacirun ganiyun. Aa. Artıq bu uzlaşan təyini söz birləşməsidir, ismi cümlədə. Necə deyəcəyik? Abbasun tacirun ganiyun. Abbas zəngin bir tacirdir. Tacirun ganiyun burada uzlaşan növ təyini söz birləşməsidir. Ganiyun onun sifətidir. Zəngin bir tacirdir. Tacirdir və zəngindir yox ha? zəngin verir tacirdir. Hamidun mudarrisun. Hamid müəllimdir. Hamidun mudarrisun cədidun. Necə deyəcəyi? Hamidun mübtədadır. Hamid kimdir? Yeni bir müəllimdir. Cədidun mudarrisun. Yeni bir müəllimdir. Cədidun bunun sifətidir. Mudarrisunun ismin sifətidir. Təyin edir. Deməli muəllimdir, yenidir, yox ha, yeni bir müəllimdir. Məhəzə bu nədir? Həzə tufahun, bu almadır. Et tufahu fakihatun lazizah. Baxın mənim əzizlərim, ismin cümlədə həmişə qaydamız nə idi? Mübtəda müəyyən idi olurdu, xəbər qeyri-müəyyən idi. Fikir verirsiniz? Bunlar ona görə müdarrisun cədidun qeyri müəyyənlikdədir çünki xəbərdə gəliblər. Hamidun isə həm mübtədadır həm də xüsusi isimdir. Buna əlif lam gətirmək lazımdir ki bu müəyyən olsun. Amma burada tuffahun e, bura əlif lam gətirməklə bu müəyyən edilir. Olur at-tuffahu fakihatun laziza. Alma ləziz. Dadlı bir nədir? Fakihatun meyvədir lüğətnisə yasin. Ma zalikə? O nədir? ذَلِكَ عُصْفُورٌ عُصْفُور سərçə deyilir. ذَلِكَ عُصْفُورٌ او سərçədir. اَلْعُصْفُورُ طَائِرٌ صَغِيرٌ سərçə kiçik bir quşdur. اَلْعُصْفُورُ طَائِرٌ صَغِيرٌ طائر quş çağır kiçik kiçik bir qoşdur bair ismdir sağər burada sifətdir. El arabiyatu luğatun sahlatun. Ay maşallah. El arabiyə yəni ərəbcə. Nədir luğatun? Luğah Lügə, dil deməydi. Sahla lisan ondan səfsalmayın. Lisanın insanın dili, amma burada luğatun ümumiyyətlə hansı bir dildən söhbət gedir. Luğatun sahlatun. Sahla nədir? Asandır. Əslində bu səhlun muzəkəridir, səhlatun müənnəs. Niyə müənnəsi uzaşanla dedi axı bir-birini tamamlanmalıdır. Lüğətun müənnəs çin müənnəssə qadın cinsindədir, əlaməti təmərbotədir. Deməli bu da təmərbotədə olur çünki uzdaşan növ təyini söz birləşməsidir. Hər ikisi təkdədir, hər ikisi müənnəsdədir, hər ikisi adlıq haldadır. El arabiyətu lüğətun cəmilatun. Ərəbcə el arabiya ərəbcə لغه جميله جميل güzel lüğat dil Arapça güzel dildir Ammarun al-talibun mujtahidun mujtahid çalışkan deməkdir Ammarun Ammar al-talibun mujtahidun mujtahid bunun sifəti də ismin nədir çalışqan bir tələbədir Wa mahmudun ve mahmud kimdir talibun kesslan kesslan tənbəldir mujtahidlən bunlar antonimdir mujtahid çalışqan kesslan tənbəl Mahmud isə təmbel bir tələbədir. Men anta, anta şəxs əvəzliyidir. Men anta, sən kimsən? Ana talibun, mən tələbəyəm. E anta talibun cedidun? Ana idi mummu. Sən yeni bir tələbəsən mi? Na'am, bəli. Ana talibun cedidun. Bəli, mən yeni bir tələbəyəm. Təmarin, tapşırıqlar. Iqra va kutub, oxu və yaz. Muhammad talibun qadimun. Mehmat kimdir? Köhnə tələbədir. Əzəlikə rəculu mudarrisun cədidun. Əzəlikə rəcul uzlaşan nöqtəyini söz birləşməsi bu ismi cümlədir mübtədadır uzlaşandır. Xəbər də uzlaşandır. Əzəlikə rəcul o kişi mudarrisun cədidun yeni bir müəllimdirmi? O kişi yeni bir müəllimdirmi? La, hova tabibun cədidun. خَيْرٌ، أُطَبِيبٌ جَدِيدٌ. خَيْرٌ، أُ نَدِي يَنِي بİR هَكِيمْدİR. هَذَا دَرْسٌ سَهْلٌ. آه، يَوْقَارْدَا نَيْدِي ƏRƏBCƏ سَهْلَتُنÜ İDİ. قَادِين جِنْسİNDƏ İDİ, أَمَا بُرْدَا دَرْسٌ KİŞİ JİNSİNDƏ OLDUĞU ÜÇÜN سَهْلٌDƏ KİŞİ JİNSİNDƏ OLUB. هَذَا بُ، نƏدِي دَرْسٌ سَهْلٌ. أَبَاسٌ أَبَاسٌ تَاجِرٌ شَهِيرٌ. ŞƏHİR MƏŞHUR DƏMƏYƏDİR. BURADA SİFFƏT DİR İSMİN. Yəni uzlaşan növ təyin söz birləşməsinin təcərrun şəhirun məşhur bir tacirdir. Bilal mühendisun kəbirun Bilal kimdir? böyük bir mühəndisdir. Al inkilisiyatu lüğatun sa'batu Al inkilisiyatu yəni nə? ingiliscə. Yəni ingilis dilini nəzərdə tutur. Lüğatun sa'batu səhlatu asan deməydi sa'batu çətin. Yəni çətin bir dildir. Ə ənta raculun ganiyun sən zəngin bir kişi sənmi varlıq kişi sənmi la ana raculun faqirun xeyr mən nəyəm yoxsul bir kişiyəm el qahiratu medinaton kebiretun qahirə böyük bir şəhərdir medinə şəhər ə ənta mudarrisun qadimun sən köhnə bir müəllimsənmi la ana mudarrisun cedidun xeyr mən yeni bir müəlliməm Ahmedun talibun kaslanu. Hamed təmbel bir tələbədirmi? La, huwa talibun mujtahidun. Yox, o çalışqan bir tələbədir. Burada boş yerə də uyğun gələn, yəni münasib bir sözü yazmalı. Khadijatun kim talibatun? Nə olar burada? Mujtahidatun. Mujtahidun yox, niyə? Çünki talibatun qadın cinsidir. Məmnəssə də burada da qadın cinsində olmalıdı ki uzlaşan təyni söz birləşməsi olsun. mujtəhidatun olacaq Xadicə. talibatun mujtəhidatun. Khalidun təcirun kim? Khalidun. Khalid tacir. Necə tacirdir? Ghaniyun. Khalidun təcirun ghaniyun. Al-arabiyatu ərəbcə nədir? Lughatu nə? Sahabatun yoxsa sahlatun? <laughs> sahlatun. Al-arabiyatu luğatun sahlatun. Ərəbcə asan dildir. العصفور طائر ن العصفور nədir sərçə طائر quşdur necə quşdur kiçik sagirun العصفور طائر صغير التفاح فاكهه ن لذيذة düz qadın cinsində olmalıdır da faكهه qadın cinsindədir أتفاحو فاكهه لذيذة أنا مدرس ن مən müəlliməm qadimun deyə bilərəm. Ana mudarrisun qadimun, kö köhnə müəlliməm. İndi buradakı boş yerlərə uyğun sözləri gətirəcəyəm. Ne? Al-arabiyatu ne luğatun sahlatun. Ana ne talibun qadimun. Mən köhnə bir tələbəyəm. Ammarun ne tacirun qaniyun. Ammar zəngin bir tacirdir. Haza مكسور مكسور nə? مكسور nədir? sındıq, qırıq. هزا قələмун مكسورون. Bu sınıq bir qələmdir. فيصل آل طي، فيصل. Nədir? kəsлән. Nə deyər? طالبون كسلانو. Faisal tələbə, e, təmbel tələbət. Qara oxu. كسلأن fikir verdiniz. اون ديلأ اون د كسلأنون deyil كسلأنود. نو نو. Bunları yadda saxlamalısınız, əzbər əməlisiz çünki bunlar on um deyil. Kəslanu təmbel, cavanu ac, atshanu susuz, ghaddu banu qəzəbli, alanu dolu. Ana cavanu mən acam. Ənta cavanu sən acsanmı? La, ana atshanu xeyr, mən niyəm susuzam? Limazal mudarris ghadbanu liyawm. Bu zaman zərfliyidir. Bu, yəni adətən yazılma yerlərində müstəqilliyi də ola bilər. Adətən sonda yazılır. Limazə? Nə üçün? Ər-mudarrisü müəllim ghadbānun, qəzəblidir. Əl-yevmə bu gün. Nə üçün? Bu gün müəllim, müəllim qəzəblidir. Əl-kubu mal'ānun. Əl-kub stəkandır. Əl-kubu mal'ānun. Səçan nədir? Doludur. Əl-kəlimətul cədidə yeni sözlər. Əlluqə dil, şəhirun məşhur, əl-mədinə şəhər, ət-tair əl quş, əl-yom bu gün, kəslənu təmbel, cəvaanu ac, atşaanu susuz, məl'aanu dolu, qadubanu, qəzəbli, əl-usfuru sərçə əl-yovmə bu gün. Sən ikinci hissəsi. Əynəl-mudarrisun müəllim hardadır? Huva fil-fasıl. O hardad? El fasl nədir sinifdə. O sinifdədir. Wa ayna al mudarris al jadid? Bəs yeni müəllim hardad? Huwa 'inda al mudir, onun yanında deməydi. Lüğət ösə yazanda 'inda ön qoşma. Huwa 'inda al mudir, o müdirin yanındadır. Ayna at-talib al jadid? Yeni tələbə haradad? Zahaba, nədir? Getdi. Zahaba getdi. Hara? Ila al maktabati, məktəbə nədir? Kitabxanaya getdi. Man zalika ar-raculu at-tawilu allazi kharaja al-ana min al-madrasati. Ha, burada yeni sözlər var. Man kim kimdir? Zalika ar-raculu at-tawilu. O bu burada uzlaşan təyini söz birləşməsini uzatdı. O kişi uzun. Yəni kimdir o? Uzun kişi. Allazi nədir? Hansı hansı kişi? Allazi yəni hansı hansı ki. الذي hansı ki xaraca çıxdı al-ana indi min el-madrasəti məktəbdən yəni indi məktəbdən çıxan uzun o uzun kişi kimdir mən kim kimdir bir də deyirəm zəlikar raculun tavil o uzun kişi al-lazi hansı ki bu dəyişmir həmişə qalır al-lazi hansı ki xaraca çıxdı feildi al-ana indi min el-madrasəti məktəbdən Huwa al-mudirul jadid. O yeni müəllimdir. Wa man al-waladu saghiru allazi kharaja al-ana min al-fasli. Ve kimdir? Nə? Saghir walad. Kiçik oğlan hansı ki, çıxdı indi sinifdən. Huwa huwa ibnul mudir al-jadid. Huwa ibnul mudir al-jadid deyə bilərsiniz və ya vəslədə də edə bilərsiz. Huwa al-mudir al-cedid. O yeni müəllimin oğludur. A burada gördüz, burada gördüz. Nədir? Al-mudir al-cedid özü nə oldu? İzafət oldu. Bu, buna diqqət edin, bu zəruridir. Huwa al-mudir al-cedid. Bu nədir əslində? Al-mudir al-cedid və yeni müəllim amma əvvəllən İbn qətirdim onu izafət saldı. Dedi ki, izafətin ikinci hissəsi həmişə yəli halda olur. Y yeni müdərin oğlu. Huva İbnul Mudirul Cədid ola bilməz ha. Huva Ibnul Mudiril Cədid. Liman tilka sayyaratul cəmila? O gözəl maşın kimindir? Liməndmiş axı kimindir, kimindir? Kimə ayəti kimə məxsusdur? li lil mudiril cedidi li olduğu üçün li el mudiri li el mudir olmalıdı da li üçündü amma burada el mudir olduğu üçün o elif düşür birbaşa bu cürdə yazırlar yəni li el mudiri yox lil mudiril cedidi li olduğu üçün bu həmin ə adlıq halda olan sözü əslində el-mudirul cədidu idi. Li olduğu üçün bunları saldı, yəni hala. Olur o, yəni nə hiya olduğu üçün qadın cinsindədir də, səyyara qadın cinsində olduğu üçün hiyədir. Hiya el-mudirul cədidu, o yeni müəllimindir. Limen hāzəl kitābul kabīru? Bu böyük kitab kimindir? Əhuvəl mudarrisi, o müəllimindirmi? لا هو للطالب الجديد خير او كمن دي للطالب الجديد yeni talebenin di Aynal milaqatu saghira kiçi milaqah neydi qaşıq kiçi qaşıq hardadır hiya fil kub fi içindədi o nədir stəkanın içindədi Aynal kursiyul meksur haradadır nə sınıq stul huwa hunaka O, oradadır. Temarin tapşırıqlar: Iqra va oktub, oxu və yaz. At-tabib ul-cedid fil-mustashfa fil va at-tabib ul-qadim fil-mustawsaf. At-tabib ul-cedid yeni həkim hardadır? Fil-mustashfa, xəstəxanadadır. Va at-tabib ul-qadim köhnə həkim isə hardadır? Fil-mustawsaf, el-mustawsaf klinikadadır. القلم المكسور على المكتب ب على olduğu için burada yeri haldə olur. Qələm sınıq qələm haradadır? Yazı stolunun üzərindədir. المروحة الجديدة في الغرفة الكبيرة. El mirvahatu el cedide fil gurfeti el kebireti. Yeni ventilyator. El mirvaha ventilyatordur. Haradadır? Fil gurfi olduğu için bular ilə olacaq. Fil gurfeti el kebireti. Böyük otaqdadır. اللغه العربيه السهله عرب dili nedir asandır El waladu at-tawilu allazi kharaja min al-fasli al-an talibun min al-hind El waladu at-tawilu allazi kharaja min al-fasli al-an indi sinifden cixan uzun oglan Hindistandan olan bir talebedir Ba bu qonaq qabağına çıxarılaca cümlədir Ana fil madrasati thaanawiyyah. Mən orta məktəbdəyəm. Zahaba ar-rajulu al-faqiru ila al-wazir. Yoxsul kişi getdi, yoxsul kişi hara? Vəzirin. Vəzir bəzir, bəzən nazir də deyirlər, nazirin yanına. Jalas at-talabul jadidu khalf haamid. Din, din, din. Bu əslində haamidunddur. خلفه ön qoşması olduğu üçün yəni hala salır. Nə yeni tələbə harada oturub? Hamidin arxasında xalfe arxasında deməkdir. Hamidin arxasında oturub. Es-sikki nolü kebiru haddun jiddan. Böyük bıçaq haddun yəni itidir. Olduqca itidir. Men hazal valadus saghiru. Kimdir bu kiçik oğlan? O bab nol mudarris cədididir. Mudarrisil, cədidi, mudarrisil arxalarına baxın. O bab nol mudarris cədididir. O yeni müəllimin oğludur. İndi burada boşları doldurmaq lazımdır. Eynəli mudarris burada nə yazılıb? Cədid. Bunu indi bura necə uyğunlaşdırıram? Düzdür. Eynəli mudarrisul جديدو بو اelif lamla olacaq çünki el mudarris elif lamla olduğu üçün uzlaşan təyin əsəs birləşməsində hər ikisi müəyyən edə olmalıdır. Ayn el mudarrisul jadidu haradadır yeni müəllim. At-təciru fi's-suq. Fi's-suq nə idi? Bazarda. Kebir. Eləcə at-təcərul kebiru fi's-suq. Bu təcərr bazardadır. Ana talibun nə? qadim qadim olduğu kimi qalaca çünki bu qadim də həm xəbər də həm də qerməninə müəyyənlədir. Ana talibun qadibun men köhnə tələbəyəm. Burada bu tapşırıqda əlləziləri bizə başa salır hansı ki deməkdir. At-talibu allazi kharaja min al-fasli al-ana min Indoneziya. Yəni nə? İndə sinifdən çıxan tələbə haradandır? İndoneziyadandır. Al-kitabu allazi ala al-maktabi lil-müddəris. Yəni nə? Yazı stolunun üzərində olan kitabda belə demirikdə kitab hansı ki üzərindədir stolun müəllimindir. Bu şəkildə demirikdə bunu qonaq qabağına çıxarılacaq tərzə deyirik. Al-kitab allazi ala al-maktabi lil-mudarrisi. Yəni yazı stolunun üzərində olan kitab müəllimindir. Liman hadza al-qalamu al-jamilu allazi ala al-maktabi kimindir bu? gözəl qələm hansı ki stolun üzərindədir indi bu cür deməyəcəy, deyəcək stolun üzərində olan gözəl qələm yəni bu gözəl qələm kimindir bu da yeni sözlər al-kalimatul cedide al-mektebe kitabxana al-ana indi al-mirwah ventilator al-mustawaf klinika al-madrasatu al-thaniyye orta məktəb al-vezir nazir şəhər məşhur had dun ite